قهوه يا شربتني يينا ماي شهدك اي قرداش كانم سن خوش بخت ولا سنما انامان بش همم اشق سيفادن olsun inşallah gelen il bu vakti körpə səsi gəlsin bucaqlarda yaman yaman aman ay aman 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 ay da da xaya Hazə bəyimiz oynasa deyərlər ki qalışalan adam gələr məclisdə musiqidən cəm qalır Hazə bəyimiz oynasa deyərlər ki qalışalan adam gələr məclisdə musiqidən cəm qalır Oy günüdür ən çalın Yaxşı yaxşı ən